Salam YouTube, Qafon onlinedır. İzin verin sizin hər birinizə, yəni 4000-in hər bir nəfərinə tək-tək təşəkkür edeyim. Bəli, bizim abunəmiz artıq 4000-dir. Fevralın 27-sində kanalımızın abunə sayı 4000 oldu. Özümü, Qrafon kollektivinin və 4000 Qrafon abunəçilərinin hər birinə təşəkkür edirəm. Amma bilirsiniz ki, mənim məqsədim 25-ci ildə Qrafon abunə sayını ən azı 20.000 etməkdir. Bunu siz edəcəksiniz mənim üçün. Yəni ki, əgər Qrafon abunəçilərindən biri istənilən videonun bir dəfə və ya iki dəfə paylaşsa, əlbəttə ki, Qrafonun abunə sayı artacaq. Bəziləri yazır ki, nəyə görə bu kanalın abunə sayı azdır? Yenə də deyirəm, Qrafon abunəçiləri maraqlı bildikləri videoları bir dəfə, iki dəfə paylaşsalar, 100% bizim abunəçimiz artacaq. Bəziləri isə deyir ki, nəyə görə mən bu kanalı indiyənə kimi görməmişəm və bilirəm ki, həmən insanlara Qrafon çox maraqlı gəlir. Daha maraqlı, daha gözəl videoları Qrafon, yəni Zaur sizə hazırlayıb təqdim edəcək. Bir spoiler edim. Yaxın vaxtlarda gözəl bir video hazırlanacaq. Bir şey dediyim sizə, bu tamam fərqli bir video olacaq. Yəni ki, Qrafon formatından tam fərqli bir şey olacaq və inanıram ki, həmən video sizin xoşunuza gələcək. Bunun üçün nə etmək lazımdır? Əlbəttə ki, kanala abunə olub xəbərdarlıqları qoşmaq lazımdır ki, yeni videonu, yeni formatlı videonu qaçırmayasınız. Bu günlər isə çox maraqlı texnoloji xəbərləri sizə çatdıracağam. Nəhayət ki, Samsung öz fanatlarını eşitdi. Xiaomi özünün yeni HyperOS sisteminin 2.1 versiyasını hansı smartfonlara təqdim etdi? İlk qatılan Apple smartfonu dəhşət baha olacaq. M4 çipli MacBook Air, M3 çipli iPad Air, A16 çipli iPad 2025 və M4 Max, M3 Ultra çipli Mac Studio kompüterlərini Apple səs-səmirsiz yenilədi. Xəbər başlıqları diqqətinizi çəkdisə, bu videonu elə indidən like edirsiniz. Kommenti video ərzində yaza bilərsiniz. Bir də kanala abunə olmayanlar birinci kanala abunə olsunlar, daha sonra videonu like etsinlər. Video xoşunuza gələcəksə, mütləq bu videonu paylaşın. Paylaşın ki, kanalın abunə sayı 25-ci ildə mütləq ən azı 20.000 olsun. Məni bu istəyə ancaq siz çatdıra bilərsiniz. Çay, kofe, yemək yanınızda nəsə varsa, mən başladım. Samsung Flip smartfonunun xarici ekranını deyəsən böyüdəcək. Bu isə Samsung fanatlarının ən gözəl arzusudur. Yeni dizayn device-dan istifadəni daha rahat edəcək. Samsungun yayda təqdim olunması nəzərdə tutulan Galaxy Z Flip 7 qatlanan smartfonu daha böyük xarici ekran sayəsində seriyanın ən əsas yeniləməsi ola bilər. Steve Onlinks Hemistafer'in insiderlərinin fikrincə, display device-in demək olar ki, bütün üst yarısını, o cümlədən iki kameranın ətrafını əhatə edəcək. Bu da onun dizaynını əsaslı dəyişəcək. Xarici ekranın diaqonalının təxminən 4 inç olacağı gözlənilir ki, bu da əvvəlki versiyalardan xeyli böyükdür. Bu yanaşma artıq başqa markalar tərəfindən istifadə olunur və indi Samsung buna əməl etməyə çalışır. Bu istifadəçiləri smartfonu açmadan bildirişlərlə qarşılıqlı əlaqəsini, proqramları və kameraları idarə etməyi asanlaşdıracaq. Texniki göstəricilərinə görə Z Flip 7, Snapdragon 8 Elite və ya Exynos 2500 çipi, 6.8 inçlik əsas ekran, 50 megapiksellik əsas kamera, 12 megapiksellik ultra geniş sensor, 12 GB RAM və ya 256-512 GB-lıq daimi yaddaş almalıdır. Device-da kameralar sahəsində qalınlıq 9.1 mm-ə qədər artacaq. Samsungun iyun ayında Galaxy Z Flip 7-ni təqdim edəcəyi gözlənilir. Xiaomi özünün yeni əməliyyat sistemi olan HyperOS sisteminin 2.1 versiyasını artıq Xiaomi-nin müxtəlif smartfonlarına təqdim edib. Yeniləmə mərhələlərlə bu 7 device-a gəlir. Xiaomi getdikcə daha çox device-ını HyperOS 2.1-ə yeniləməyə davam edir. Yeniləməyə brendin 7 məşhur smartfon və planşeti daxildir. Ən son yeniləmələri yoxlamaq üçün smartfonda parametrləri açın, telefon haqqında bölümü seçin və HyperOS loqosuna tıklayın. Sistem yeniləməsi artıq aşağıdakı gadgetlərə gəlib. Xiaomi 14 Ultra, Xiaomi 13 Ultra, Xiaomi 14T Pro, Xiaomi 13 Pro, Xiaomi Pad 6s Pro, Poco X6 Pro 5G, Poco F6. HyperOS 2.1-də nə yeniliklər var? Əsas dəyişkənliklərə bəzilərindən daha hamar animasiyalar, bir neçə kamera təkmilləşdirilməsi və yenidən işlənmiş fotoalbom tərtibatı daxildir. Apple-ın ilk qatlanan smartfonu dəhşətli baha olacaq. Hətta izah ediləsi qədər olmayacaq dərəcədə baha olacaq. Bu barədə Apple texnologiyaları üzrə ixtisaslaşmış nüfuzlu şəbəkə analitiki Ming-Chi Kuo xəbər verib. Onun sözlərinə görə iPhone Fold Galaxy Z Fold kimi kitab form faktoruna sahib olacaq. Açıldıqda 7,8 inçlik panelə sahib olacaq. Qapalı vəziyyətdə 5,5 inçlik xarici displeydən istifadə olunacaq. Face ID sensoru olmayacaq. Bunun əvəzinə device power düyməsinə quraşdırılmış barmaq izi sensoru ilə təchiz ediləcək. Qatlanan smartfonun qalınlığı qatlanan zaman 9-9,5 mm, açıldıqda isə 4,5-4,8 mm olacaq. Əsas kamera ikilidir. Apple həmçinin kifayət qədər tutumlu batareya da vəd edir. iPhone Fold'un istehsalına gələn il başlanması planlaşdırılıb. Qiyməti 2000-2500 dollar arasında olacaq. Smartfon süni intellekt flaqmanı kimi təqdim olunacaq. Apple səssiz səmir Nədir? Sizin internetdə bu gündədir. Donmalar və kəsilmələr var. Mütləq və mütləq internet provayderinizi dəyişin. Deyəcəksiniz ki, ay Zaur, bütün internet provayderləri eynidir. Start Telekom tam fərqli internet provayderidir. Siz ora zəng edən kimi özünüzə professional dost qazanırsınız. Xoş ünsiyyət, kəsilməz internet və professional texniki servis ancaq və ancaq Start Telekomdadır. Start Telekom dost kimi dost internet provayderi. Biz isə davam edək. Apple səssiz səmirsiz heç bir təqdimat keçirmədən yeni gadgetlərini özünün web səhifəsində təqdim etdi. M4 çipli MacBook Air yeni rəngdə və endirimli qiymətdə təqdim olundu. Dizayn eyni olaraq qalır, lakin içliyi nəzərə çarpacaq dərəcədə yaxşılaşdırılıb. Apple nəhayət M4 çipli və səma mavi rəngi ilə yeni MacBook Air-ləri təqdim etdi. Təkmilləşdirilmiş performans və enerji səmərəliliyi əlavə olunaraq notebook 12 megapiksellik center stage kamerası və iki xarici 6K displeyi birləşdirmək imkanı əldə edib. Əks halda keçən ilki modeldən heç bir fərqi olmazdı. Yeni başlanğıc qiyməti 13 inclik modeli üçün 999 dollar, 15 inclik versiya isə 1199 dollardan başlayır. Həmçinin standart paketə indi 16 GB RAM daxildir. M4 çipli MacBook Air üçün öncədən sifariş artıq açıqdır. Satışlar martın 12-sinə başlayır. Yeganə mənfi cəhət odur ki, Apple M2 və M3 çipli MacBook Air modellərini satışdan çıxarıb. Halbuki Apple bu MacBook Air-ləri 708 dollara sata bilərdi. M3 çipli iPad Air-lər elə eyni stildə, yəni səssiz, səmirsiz Apple tərəfindən təqdim olundu. Bu nəsil planşetlərdə yeganə dəyişkənlik yeni prosesordur. Apple yenilənmiş 11 və 13 inçlik iPad Air modellərini təqdim etdi. Yeganə dəyişkənlik M2 yerinə M3 çipi oldu. Yenilik 8 nüvəli CPU, 9 nüvəli GPU və 16 nüvəli NPU prosesoru və 8 GB RAM-dan ibarətdir. Şirkət iddia edir ki, device M1 ilə işləyən iPad-dən 2 dəfə daha sürətli, lakin keçən ilki M2 ilə işləyən modeldən heç bir müqayisə təqdim etmədi. Bütün digər spesifikasiya dəyişməz olaraq qalır. 60 Hz-lik displey, 2 12 megapiksellik kamera, USB-C 3.1 portu, Wi-Fi 6E, Bluetooth 5.3 və power düyməsində Touch ID skaneri. Əhəmiyyətli yenilik böyüdülmüş trackpadli və bir sıra funksional düymələri ilə yenilənmiş Magic Keyboard-dır. Rəng palitrası eyni qalır. Mavi, bənövşəyi, ulduz və kosmik boz. Qiymətləri Wi-Fi-lı 128 GB-lıq 11 inçlik iPad Air 600 dollara, 13 inçlik model isə 799 dollara satılacaq. Magic Keyboard-ın qiyməti 11 inçlik versiya üçün 269 dollar, 13 inçlik versiya üçün isə 319 dollar olacaq. Bax, öldürün. Mən növbəti device anlaya bilmirəm. A16 Bionic çipində olan iPad 2025. A16 Bionic çipi ilə yeni iPad 2025 Apple Intelligence olmadan təqdim olundu. Yeni versiyada biraz sürət artımı var. iPad Air M3-dən sonra Apple 11-ci nəsil iPad 2025-i təqdim etdi. Lakin bu iPad A16 Bionic prosesoru aldı. Qeyd etmək lazımdır ki, bu CPU və GPU nüvələrinin kiçik olduğu prosesorun kəsilmiş bir versiyasıdır. RAM açıqlanmır, amma Apple Intelligence olmaması RAM-ın 8 GB-dan az olmasını göstərir. İndi daimi yaddaşın minimum həcmi əvvəlki kimi 64 GB yox, 128 GB-dan başlayır. Ekran eyni 60 Hz yeniləmə tezliyi olan 11 inçlik Retina IPS LCD olaraq qalır. Digər xüsusiyyətlərindən 12 megapiksellik iki kamera, power düyməsində Touch ID və yenilənmiş Bluetooth 5.3 modulu. Vizual olaraq planşet dəyişməyib və 4 rəngdə mövcuddur: gümüşü, mavi, çəhrayı və sarı. Qiymətlər 128 GB-lıq Wi-Fi versiya 349 dollara satılacaq. Satışlar martın 12-sində başlayır. Apple daha bir kompunu yenilədi. Mac Studio 2025. Video, 3D və kodlarla işləyən insanlar üçün böyük bir güc. Apple yenilənmiş Mac Studiosunu yeni M4 Max və M3 Ultra prosesoru ilə təqdim etdi. Yenilənmə, rendering, videoların işlənməsi və maşın öyrədilməsi üçün mühüm artım təmin edir. M4 Max-lı versiyası 16 nüvəli CPU, 40 nüvəli GPU və 16 nüvəli neyron nüvə təklif edir. Əsas konfiqurasiyada 16 GB kombinə olunmuş RAM və 512 GB-a qədər SSD daxildir. M3 Ultra-lı versiya 32 nüvəli CPU, 80 nüvəli GPU və 800 GB saniyə sürətli 512 GB-a qədər. qədər RAM dəstəklidir. Apple bildirir ki, M3 Ultra M1 Ultra-dan 2,6 dəfə sürətlidir. Yeni Mac Studio həmçinin Thunderbolt 5 portu alıb. 24 ProRes axınlı 8 ədəd 8K displey dəstəklidir. Qiymətləri dəyişməz qalıb. M4 Max versiyalı Mac Studio 1999 dollara, M3 Ultra versiyalı 3999 dollara başlayan qiymətə satılacaq. Satışlar martın 12-sində başlayacaq. İndi isə gəlin iPhone 16i haqqında. Daha doğrusu iPhone 16i-nin Azərbaycan qiymətlərindən danışaq. Mən bunu anlaya bilmirəm. Doğrudan anlamıram və anlamaq da istəmirəm. Deyəcəksiniz ki, ay Zal, nə olub? Yenə nə baş verib? O olub ki, artıq iPhone 16i Azərbaycanda 1764 manata satılır. Ay insafsızlar, sizə də sözüm. Ay Azərbaycan texnomarketləri, mənə deyə bilərsinizmi ki, 600 dollar haçandan Azərbaycana gələndə 1000 dollara çevrilir və hansı səbəbdən çevrilir? Da bu qədər də yox da. Bu qədər də yox da valla. iPhone 16i 600 dollara satılır. Yəni 600 dollara təqdim olunub. Yəni Apple-ın rəsmi səhifəsində 600 dollara satılır. Mənə bir şey deyin görək. Necə oldu ki, 600 dolları Azərbaycana gətirəndə 1000 dollara satırsınız? Mənə bir şey başa sala bilərsiniz? Bu o qiymətə deyil axı. Maksimal Azərbaycanda iPhone 16i-nin qiyməti özün cıra, vur divara 1400 manatdır. Hara qalxsan da 1400 manatdır. 48 megapiksellik bir dənə matrisa, yəni fotomatrisa. A18 prosesoru və daha nə? Hə, bir də Apple-ın öz modemi, Sibir modemi. Yenə də o deyil. Yenə də o deyil, qardaş. O deyil də, yəni mən onu başa düşə bilmirəm. İstəmirəm başa düşmək. Necə olur axı bu? Hardan olur bu qiymətlər? Hardan gəlir bu qiymətlər? Bu Apple-ın ən əlçatan iPhone-udur. Daha bu qədər də yox da. Mən sizin hamınızdan xahiş edirəm. Hamınıza deyirəm. Bu iPhone-u almayın qardaş. Lazım deyil, dəymir bu qiymətə. 1764 manata iPhone 16i. Niyə? Niyə də qardaş? Niyə görə mən gedib həmən iPhone-a 1764 manat pul verməliyəm? Ondan sonra gedib mən iPhone 14 alaram, iPhone 15 alaram. Hətta iPhone 16 alaram. Çünki fərq çox böyük deyil. Həm də ki imkanlar o deyil. Ekran 60 Hz. Aydın məsələdə, bir şey demirəm. Ekran iPhone 14-ün, daha iPhone 13-ündür. Dynamic Island yoxdur və bir dənə kameradır. Və vəssalam, qurtardı getdi. Başqa nə var ki burada? Siz bu iPhone 16i-ni almayın. Yəni almayın ki, bəlkə Azərbaycan texnomarketləri insafa gəldi. Daha yumurtadan yun qırxmadılar. Amma inanırsınız ki, buna da inanmam yoxdur. Amma biz almasaq 100% qiymətini salacaqlar. Dediyim kimi, bu iPhone-un qiyməti maksimal 1400 manatdır. 1400 manatdan 1 manat yuxarı olmamalıdır. Nədir? Nə var axı orada? Ondan sonra mən gedib iPhone 13 alaram, 14 alaram, 15 alaram. 1764 manata iPhone 16i olar. Mən istəməzdim ki, videonu belə notlarla bitirim. Amma nə edeyim ki, məcburam. Yenə sizdən xahiş edirəm. Qrafona abunə olan hər kəsdən xahiş edirəm. Bu iPhone-u almayın. Ən azından bir müddət almayın. Bilirəm, mən demişdim ki, bu iPhone Azərbaycana gələn kimi mən alacağam. Amma bilməzdim ki, bu qədər bahasına olacaq. Bilməzdim ki, bu qədər qansız olacaq bu iPhone-u satanlar. Hamınızdan üzr istəyirəm. Mən demişdim ki, bu iPhone-u alacağam və iPhone challenge keçirdəcəm. Amma ən azından bu iPhone challenge bir müddətlik dayanacaq. Bilmirəm necə deyim ki, bu iPhone həmən qiymətə dəymir. Olmaz bu qədər. Bəziləri deyirdi ki, əgər Apple rəsmi olaraq Azərbaycana gəlsə, Apple indikindən də baha olacaq. Bu böyük bir səhv düşüncədir. Apple rəsmi olaraq Azərbaycana gəlsə, Apple-ın device-larının qiyməti dollar ekvivalentindən azacıq yuxarı olacaq. Bu Apple-ın özünün qiymət siyasətidir. Bizdə belə baha device-lar olmayacaq. Nəysə, bu deyəsən hirsləndim. Hamımızdan üzr istəyirəm, amma başqa cür mümkün deyildi. İstəməzdim ki, videonu belə bədbin notlarla bitirim, amma məcburam. Kanalımızda maraqlı videolar çoxdur. Siz bu videolara baxmaqda davam edirsiniz. Video xoşunuza gəldisə, videonu like edirsiniz. Kanala abunə olmayanlar videoya baxıb, xoşuna gəldisə komment yazır, abunə olur və videonu like edir. Videonu paylaşın ki, kanalın abunə sayını 25-ci ildə 20 minə çatdıraq. Siz videoya baxmaqda davam edirsiniz, kanala abunə olmaqda davam edirsiniz, videonu like etməkdə davam edirsiniz. Mən isə YouTube-da olduğum üçün sizinlə sağollaşmıram. Eğlendirir Grafon. Abunenizi gözleyin. Comment yazdın, süper. Grafon'a hoş geldin.